Şəmkir rayon Heydər Əliyev mərkəzində Milli Məclisin Regional Məsələlər Komitəsi, Şəhər, Qəsəbə və Kənd Bələdiyyələrinin Milli Assosiasiyaları rayon icra hakimiyyətinin təşkilatçılığı ilə bələdiyyələrin maliyyə və iqtisadi potensialının gücləndirilməsi perspektivləri mövzusunda konfrans keçirilib. Milli Məclisin Regional Məsələlər Komitəsinin sədri Arif Rəhimzadə tədbirdə çıxış edərək Respublikamızda həyata keçirilən abadlıq quruculuq işlərindən və əldə olunan uğurlardan danışdı. Reallaşdırılan layihələrdə bələdiyyələrin rolu yüksək qiymətləndirildi. Komitə sədri qeyd etdi ki, artıq Respublikamızda bələdiyyələr öz fəaliyyətlərini kifayət qədər formallaşdırıb, öz büdcələrini yetərincə maliyyələşdirə bilirlər. Arif Rəhimzadə buna misal olaraq komitənin iclasına ev sahibliyi edən Şəmkirdə yaradılan bələdiyyə institutlarını göstərib. Konfransın gedişində Şəmkirdə bələdiyyələrin fəaliyyətinə dair qısa metrajlı filmə baxış keçirilib. Daha sonra millət vəkilləri yerli vergi və ödənişlərin yığılması, bələdiyyə vətəndaş əlaqələrinin rolu, bələdiyyələrin qarşısında duran vəzifələr, üzləşdikləri problemlər və onların həlli yolları mövzusunda məruzələrlə çıxış ediblər. Bələdiyyə sədrləri onları narahat edən bəzi məsələlərlə bağlı müraciətlərini gündəmə gətiriblər. Bilirsiniz ki, bələdiyyələr 17 ilə yaxındır ki, yaranıbdır və bu müddət ərzində bələdiyyələr müəyyən yol keçiblər, ancaq bələdiyyələrin indiyin özündə də çox problemləri var və cənab prezidentin kənd təsərrüfatıyla əlaqədar, verdiyi tapşırıqlarla əlaqədar bələdiyyələr bu sahəyə tamamilə başqa bir baxışla yanaşmalı. Düzdür, burada şəhər bələdiyyələri də iştirak edirdilər. Əksəriyyət ancaq kənd bələdiyyələridir və biz hesab etdik ki, buradakı bu təcrübə kənd bələdiyyələri üçün, şəhər bələdiyyələri üçün də çox qiymətlidir. Gülü Əliquliyeva, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.